Laçın rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi tədbirlər nəticəsində şəhər ərazisində partlamamış top mərmisi aşkar edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan bildirilib ki, aşkar edilən top mərmisi aidiyyatı üzrə təhvil verilib. Qeyd edək ki, mina təmizləmə agentliyi işğaldan azad edilmiş ərazilərdə mina təmizləmə əməliyyatları barədə həftəlik məlumat açıqlayıb. Anamadan bildirilib ki, sentyabrın 5-dən 10-una dək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda 49 piyada əleyhinə 20 tank əleyhinə mina və 120 partlamamış hərbi sursat aşkarlanıb. 457 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib.